görmek istəyirsinizsə, videoyu beğenin ve en esası kanala abunə olun. Dedim buram, Xaqanı niye böyle koca alıp, salam mələküm. Ne dersiniz? Çok sağ olun, hoş geldiniz. Çok sağ olun, Allah senden razı olsun. Bura, o teze ev dikilen bura değil mi? Bəli, bəli, müsaade, azı müsaade. Dedim bir texniki bir bakıştan bakıp göre postalar ne tersi değil burada? Buyurun, buyurun. Olar mı? Olar, olar, hoş gelmişsiniz, buyurun. Salam değerli izleyiciler, hoş gördük her birinizi, her birinizin sabahınız hayırlı olsun. Bugünləri bizim qonağımız Nurpaşa doktordu. Gel, deyir gedim diyorum evlerine. Sen için yol yok buralarmışlar. Kardeş kurular grubu. Kardeşler grubu, ha bəli. Onlar yolluyup ki, gedir ustana bir bak görür onlar ne tez ki, ne işlerler, ne varlar. Ben de geldim bura, bakım görürüm. Mən özüm, Allah köməyin olsun. Neçə ildə usta işləyirəm, görüm bunlar nə təşdir, ona da bu. Allah qardaşlar qrupunuza canı sağ eləsin. Gözəl ağsaqqallarımız var kanalımızda. Bəli. Allah hər birinin canı sağ eləsin. Və dəyərli izləyicilərimiz, bu günlərin bir Allah bəndəsi 600 rubl göndəribdi və bir Allah bəndəsi 500 rubl göndəribdi. Adının çəkilməyin istəmir. Şəkir rayonunun kiçik Dəhnə kəndindən. Zəhra Hüseyin adından, Zəhranın Hüseyin balanın adından 5 azeyin gəlir. Təşəkkür edirəm Allah qorusunu gözəl balaları və Bakı Balakən rayonundan 1500 rubl göndərilib. Təşəkkür edirəm Allah cibinizə bərəkət versin. Xədicə balanın adından, Xədicənin adından Toyrazın Mir Yağubun, Mir Əlinin adından xaricdən 80 euro, yani kartımıza vurulubdu, 142 manat pul eləyir. Təşəkkür edirəm, Allah canınızı sağ eləsin, Allah ruzi bərəkətinizi bol eləsin. Niftaqayniski şəhərindən, Zülfiyə xalanın adından 1000 rubl gəlib. Təşəkkür edirəm, Allah min əvəzin versin, çox sağ olun xala. Ağdaş sakini 20 manat göndəribdi. Təşəkkür edirəm. Bir Allah bəndəsi 500 rubl göndərib və bir Allah bəndəsi 3 azeyin göndəribdi. Allah min əvəzin versin. Neymət Zakiroğlu Gürcüstanın Qaraçöplü Qaraçöp kəndindən. Təşəkkür edirəm. 35 manat göndəribdi. Deməli gözəl izləyicilərimiz 35 manatı göndərib ki, deyirdim, baxdım, padagonikləri almışsınız 35 manat tutub, onun pulunu mən göndərirəm, elə mənim adımdan olsun qazi qardaşımıza. Çox sağ ol, minnətdaram, Allah qazancınıza bərəkət versin və hər kəsdən də xahiş edirəm, videolarımızı sona qədər izleyin, videolarımızı paylaşın, bəyənin ki, biz də bax, bu evi tikib tez bir vaxtda başa çatdıraq. Nurpaşa dostumuz da hoş gəlib, səfalar gətirib. Ayağın düşərli olsun. Allah sənin canını sağ eləsin. Sən gözəl insansan. Allah qardaşlar qrupunu da canını sağ eləsin ki, səni bura yollayıb. Bütün izləyicilərim hamısının can sağlığı uzun ömür versin. Hamısına hoş gəldin eləyirəm onlara. Hamısını bayramı təbrik edirəm. Sağ ol. Çox can sağlığı uzun ömür versin. Sağ ol. Nurpaşa dostum, sizdən bir dənə söz soruşum. Bizim bu Mayor Xızırov nəysə özüm böyle bir arada pis hissediyor, ağrıyır. Bunu bir vallahi gelse mali geleceğim. Şey ara bir gelmeliyiz. Ve benim için mandatı o kabinetim 211. Hava 211. Problem yok. 211'de Baytarık yazılı bak oraya. Baytarık'ta böyle var. He, ben bakmıyorum Baytarık. Sabahınız Ay selamun aleyküm. Şimdi Ali. Olmuyorsunuz. Maşallah. Hamısını avartmışsınız. Halal. Öldüm oğlum halal. Selamun aleyküm. Natarsınız. Vəziyyətiniz, keyfiniz, ehvalınız. Yaxşı mı? Yaxşı olun, yaxşı olun. Allah qolunuza qüvvət versin. Sözlə işlər görürsünüz.
Sağ ol kardeş, hoş geldin. Sağ ol arkadaşlar. Tanıyorsan mı Çin'i? Gel bari. Gel ben alayım bari. Buyurun. Bir paşa doktor. Al sakalı var ne yok? Sağ ol. Sağ ol. Bu Nur Paşa doktordu. Ben onu günlerimden de yaptırabı. Bu bahş işlerini hazırlığına yakın yanı bir yer bahş getirdi. Hem de yüzde hekim değil, Nur Paşa doktordu. Hem de materyali var, yaşayan materyal ustasıdır. Nur'u, ben onun da materyal sürendi. Nur'un bir materyali var, ilde içi balabilir. İldeç balalı. Ne var ya? Balalı yandı benimle. Balalı yandı benimle. Allah hayırlı. Allah hayırlı. Hay ustalar. Ustalarımız gönder ustalarımız. Nur Paşa doktor. Gün gelip sizin her işinize bakmalı. Bakmış, hoş. Diye güzel iş görürler. Bu da cücdü, cücdü. Yani pol işini bundan cücdü bilen usta hesabı yok. Hakikaten deyirəm, çox güclü pol vurandı. Siri var pol vurur. Pol vurur, doğanca. Siri nədir o pol? Güclü pol vurma siri nədir? Ölgəsindən sırrı bayarı. Pol, kafe. Poldur, kafeydir bu işlər bayarı. İndi deyir ki, bu gəlin ustaların işine baxın, deyir sağ olun. Ölgəyə də baxdılar, sılağa da. İndi polu deyir, buranın polunu bir dəyə kafe edin. Bir gəlbdən buracaq. Nətən gəlbdən? Mən də gələcəm bura. Kurslarla hamısı gələcək bura. Sağ olsun. Mən orada oturacağım, göstərsin verəcəm, yavaş yavaş. Baba süperdi. Süper. Bir stoldan yani bunu ancaq sinirin burada bir stol koymalı. İçim otur orada stoldan. Ben çaycam. Çay içsek. Yani marat olmuyor. Yok yok yok. Öyle bize de öyle adam lazım. Ben sana da küçük değil ki bir denet yaptım. Tamam dedim yok. Bak önemli. Yazın Nazım Baba değil mi? Yazın Nazım Baba'dır. Görsem sallayın. Ne diyeyim? Sal diye içeri bilmem. Hakkı bu Nur Paşa doktor diye. Sıraya bilmem diye Nazım Baba diyor. Ne yok Nazım Baba diyor. Nur Paşa diyor. Nur Paşa mı geldi? Beri geldi, beri geldi. Bizim baba ustamız var ya usta. Ben söylüyorum. Ayıl kızın oğlu çildi muhabiri. Yani mavi üç yüzü. Üç yüzü. Sağ olsun. Onu yenildiler kişiye. Bu neyse. Cililer öyle bir çörek burada işleyir, çok işleyir. Cedir evde deyir çörek yerinde. Eşi yatonlu gözün yumur. Bunu ne ara? Bunu hiç... Bana ben bu kabinetime 211'e gelmesin mal geliyem. 211'e gelersen. 211 değil. 99 öyle ki. 11 ise yakışı da ona. 211 değil kardeş. Böyle kasta kalası. Buna bir bakçıyor, buna bir usta gözüyle, bir hekim gözüyle bakıyor. Hekim gözünden bakıyor ama değil de çor yiyen bel olmaz. Bununla çapkıdan geldi mesela. Değil çor yiyen bel olmaz. Bu da çor yiyin. Hemze ne diyor hemze? Nuru, can otomatına bakıyor ne her. Her gün salamını her gün. Tez bir zamanda gelin hamısı yıksın, çevirsin, ocağına yıksın. Biz de gerek burada bir tortla çay içelim. Amin. Sağ ol. Allah kömür olsun. Allah sağ ol. İzleyicisinin, izleyicisinin de kim ki nesi, kurbinle ne çıkırsa Allah onun başından döktü. Can sağlığı versin. Amin. Bütün uçetteki ne ki kardeş bacım varsa hamısına can sağlığı versin. Sağ ol Ayhan. Sağ ol. Başım. Sağ olun, bazı bir sağ olun. Bu yer Murat Çivi. Yerlerden yanına dövüşüp. Hakikaten. Sözüm değil orada. Yani bütün kadilerimiz Allah şafa versin. Şehitlerimiz Allah emanet. Allah sözlerim değil. Bu kadimizde değişik bu. Eşçinin doktoru böyle materyal, materyal işi güzeldi. Bu başka doktoru materyal değil, bildiçi balası. Onun balasını bilirsen. Zahra verdiydi onu da, Zahra da bilinmiyor. Bütün gazilerinde
Yok, hayattan ne çekiyor, yakçılar var, hamsına, yakçı hamsına. Can sağlı bir Türk alanında şehitlerimizi de Allah rahmet eylesin. Sağ ol. Bunlar olmasa, biz burada olmarak. Düz diyeceğim, ben çünkü bunlar... Zehra Üniversitesi'ne yakınıydı, bu bilir. Hemen şey hazır. Allah seni Allah can sağlığı versin. Sağ olun. Gün ucun olsun ben diğeri diğeri. Hava bu ev hazır olanda gün ucun. Bir tek zamanda hazır olsun. Burada toprak kaçır. Toprak boş değil. Ha, inşallah serin. Tamam. Sen de oturup bakalım. Tamam. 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 Görürsünüz ha. Gel. Nurettin Bey'le. Nurpaşa doktor. Görsen de bakın. Gazi burada harbi yaşıyor. Gel. Şuna bakın. Görsen de güzel. Yetişilip burada. Allah'ın birliği sayesinde. Allah sağlığınızı var eylesin. Amin. Allah sonları sağ eylesin. Amin. Amin. Tüm dönemde onun sebepkarı Kaganim elime de can sağlığı versin. Sağ ol. Onda balalarının hamısının böyle bir mekan diyeyim sağ. Canını sağ eylesin. Sağ ol. Evlendirsin. Hamısının yurtunları böyle görsün ki hayat yaşayacağım. Bu da bir hayat efendim. Bu da bir hayat. Sağ ol. Nurpaşa doktorumuz bizim çetten bir güzel insandı. Çasıftan o mehdi. Allah sağını sağ olsun. Değerli izleyicilerimiz, dünenlerim buradan gedersen, ustamız dedi ki, o kataloğun arasına cuna gedir. O bir tane de vanna lazımdı. 8 manat vermişik burada da. 6 manat verdik. 6 manat cunadı, 2 manat da vannadı. Oğlum ustamız Allah'a diyor. Ne olur be bu işte? Siz onun temperatürünü ölç göre. Temperatürünü ölç. O krem çatınma çanadı. Ona bir onun temperatürünü ölç, ona bir resep yaz ver. Vermişim de valla hazırdım. Bak bundan dirtin, bundan altın dertin mi de mal geleyim. Helal mi? Ha ver oradan üstüne. Usta, resepi aldı bir onu göt. Kaganım elim geldi. Kartalım bütün iğneni yaptım onu. Değerli izleyicilerimiz, babu gördüğünüz gibi koridordu. Birinci yüzü ustamız vurur. Bu bir tarafta ise güzel ustamız, güzel emimiz. Allah eline koluna kuvvet versin. Sağ ol. Ustamız da burada başlayıp ikinci yüzü, hele yüzlüğe. O usta? Ha, yüzlüğü vurursan da burada. Ha, Allah kolunuza kuvvet versin, canınız sağ olsun. Gözəl, ey gözəl. Sıvamız yaxşıdır deyəmən. Yəni bu ustalarda usta bir söhbət var da, o örgü hörən deyir sıvaqda düzələcək. Nə bilim? Hə, nə iş görürlər deyirlər sıvaqda düzələcək. Sıvaqçı da deyir ki, maliyarda düzələcəkdir. Amma bizdə belə şey yoxdur. Çünki bunu sıvağın da özünüz eləmişsiniz. Örgüsündə hamısını özünüz düzəldə gəlmişsiniz. Heç maliyarda düzəltmə ehtiyacı yoxdur. Yəni cüzdü kimi çıxır barımız. Şükürlər olsun Allah'a. İkinci yüzü başlayır, ustamız burada vurur, ikinci yüzü inşallah. Bir iki güne muayene gelir, başlayacak kaboya. Yok, biraz böyle var mı? Kurmalı da ha. Ha, ha, bunu burandan sonra çıkarız çöle. Çölde seyvanımızı düzeltir, geçer. Ha, usta. Ha. Ha, ona kadar da buralar kuruyor, geçer. Tok sisteminde çeşilip hamsı hazırdır. Bir tane lazımdır ki koş oraya işlesin. Bu bir ustamız da başlayıbdır evimizin patoloğuna. Bu bir otakları hazırlam sana usta. Elin kolun var olsun. Patoloğumuz işleyir inşallah. Mayıl Xıdrov da birinci yüzü vurur buranın. Mayar Xıdrov nə tər gedir işlə? Şükür. Salamınız olsun. Əla günümüz olsun. Allah canınızı sağ eləsin. Bu bir otağımızın da dəyərli dostlar. Bəy otağımızın da belə deyək. Bəy otağımızın patoloğu bir üst çıxıbdı. İndi ikincisi inşallah yaxmaşlayacaq. Başlayacaq Allahın köməkliyi ilə. Qurusun quruyandan sonra da başlayacaq aboya. İnşallah. Nuş olsun, nuş olsun. Nurpaşa doktor çay içsə. İç çay Nurpaşa doktor. Elami. Canım hep.
Allah canını sağ versin. Nur Paşa doktor. Bəli. Bu Panamanı hardan almışsan? Bunu yerlerin 11'inde ben özüm alacağım. E belə geçsə. Dünə bir traba aldım. Materialdan geldim. Gördüm başımda da sonra başımda olan çeşit papası oldu. Ondan çeşitim. Bakıma gördüm bu işi verdim. Bir maçta koydum Erdem'in mağazasına. Şuyum. Oradan bir denetim oldu. Baktım gördüm onun yıllar yaşardı. Başımda balacak tane var. Dedim ben. Dedim bunu ne çevirsin dedi. Kim adalı geldi? Dedim ben öyle esas mesela. Yaks babam koydum. Bundan yaksı yok. Öyle bunu da gördüm başıma koydum. Beni pulunda verdim. Dedim ben. Dedim ben. Dedim ben. Dedim ben. İşlerimiz de yaşıyor, sen de yaşını aşır. İnşallah. Gör sende ne güzel kardeşler var, analar var, bacılar var. Çok sağ olun. Kömeliler. Allah sanların sağ eylesin. Amin Allah. Bize kim desteği olur, kim kömeliler, Allah kalasını sağ olasın. Sağ ol. Sağ Allah sizin de kömeliler, her bir gelsiz, geçsiz. Allah sağ olasın. Allah bozumu. Duranlarım bir şey yetmiştir. Yok idi. Nereden sahilerdim anne? Ne iş görürdün sahilde? Dur babaydı on boşaldı. Şılağın? Şılağın vardı on boşaldı. Sahiye suarmış. Sige kılım tısın. Evde atarım da ararım. He işte. Aslında gelişti. İşte. Evde bazım var. Allah xeyriyyəçi bazı qardaşlarımızın canı sağ eləsin. Yəni böyük problem səndə buydu, evin yox idi. Bax şükür olsun Allah'a. Artıq yəni Azərbaycanın vətənpərvər, xeyirxah insanların sayəsində artıq sənin başını soxacaqdır. Gözəl evin var. Sağ ol, qadın adam. Çox sağ ol. Allah bu evdən sağ çox xeyir versin. Bu evdə sağzanla yaşayasınız. Yani vətənpərvər gözəl analarımız, bacılarımız, qardaşlarımız yardım eləyirlər. Şükürlər olsun Allah'a. İşimiz də çox gözəl gedir. Allah canına sağ eləsin. Allah köməkləriniz olsun. Bizə kim dəstək olur, kim köməkləri eləyir. Allah köməkləriniz olsun. Sağ ol. Nur Paşa doktor da elə günlərim dedi ki, yox, mən yedim bu qardaşımı bir canlı-canlı görəyim. Allah canına sağ eləsin. Sən də sağ ol da. Sən Nur Paşa doktoru Qıraqdan durur Bahir deyir Allah haqqı mən deyə bilirəm Nazım baba deyər. Nazım baba ürəkdir. Nazım baba bircən ardadır. Nazım baba Nijnovartovskidə Nijnovartovskidə mən var. Şeydə. Harada? Hindistanın Maqadan şəhərində. Hindistanın Maqadan O gelmen için gerek ona samanyot ya parakot. Nijnogorod dolu. Ne Nazım baba Nijnogorod dolu. Özü Balakendi değil. Asıl Balakendi. Ama Nijnogorod dolu. Ama ona helikopter lazımdı. Ben helikopter istedim de vaktiyle. Şimdi mağazadan gelirsem ben gelip helikopterine getiririm. Öyle mi? Ha problem yok. Sağ yasin. Nazım baba öyle etti. Allah Nazım baba öyle etti. Allah nazım için. Tüm aksakallara. Bizim aksakallımız diyor. Bəli. Nazım babadan öyleşen o vaxtı deyip sabırı o kalacağım. Prosto o kalı bir. Tekerleri yoktu. Tekerleri yoktu. Bir de sen o gün dedin ki ben görmüşüm rolu da yoktu. Öyle. Sen de başta var değil mi? Nur Paşa doktor. Diyorum. Kabinette saat neyse neyse oturursa. Saat tahminen saat 9'da otururum. 11-12'ye. Öyle mi? 12'den sonra yani bakılır. Malican kim lazımdır, momentalini yapıyorlar. Yok, bunu ne oldu? Seherlerim bu Mayıl Xıdrov'u getireceğim senin kabinetine. Ona bir malice yazarsan, yaman nasaz diye. Bunu kim sen? Kalk, koçu tak dizdi galiba. Ha, burası ne de bildi ya? Bəli. Ben bir tane malice edeyim. Burası şerhtar olmuşsun. Problem yok. Şerhtar olmuşsun. Ben bir yanlış kol. Öyle mi? Orası Azərbaycan dilində dəmirlə çatdım. Yəni, bir yalnız qoblat, qoruq, paqat, bir çək, qoçum, sto deyil.
Yani çatdığında biləsin, Uruç Azərbaycan dilində çörük dəmir, Uruç dilində deyirəm. Hə. Bu hamısı bir şey. Bu Mayor Xıdırov var. Bu Mayor Xıdırovla birdən olur da, indi Bakıya da gedirik. Yəni sağ olsun. Mən həqiqi rolda tez yatıram, yuxum gəlir. Bu Mayor Xıdırovu özümdən aparıram ki, heç olmasa yuxum gələndə bir danışsın eləsin, yuxum gəlməsin. Burdan oturur maşına, Nuru. Oturan kimi 20 metr gedirik, bir də gördüm nəsə xoruldayır. Baxıram ki, Mayor Xıdırov nədir? Ya Mayor Xıdırov dünəndən yatdı. Mən onu elə eləmədim. Hə. Əsas məsələ yolda getdim, çayxana gördüm saxla. Hə. 2 dənə COVID. Adam bir dənə çıxıb düz çəyərə kimi yuxumuz gəlir. Selam, gördün? Həkim belə. Ən yüngül müalicə. Hə. Təbii. Yox, amma əmi bizi postda tanıyırlar. Gedən kimi saxladı. Deyir yuxunuz gəlsə verim o da yatır. Bəli. O da gözəl fəhmədi. O günləri dəyərli dəyərlərimiz, Sağ gülməyinə bax. O günlərim gələndə gördüm həqiqətən Röyşəyə yatım. Buradan gedəndə dedim ki, bax, yatmayın ha, bax, kim yatsa, cərmələnəcək. Allah qabaq, bağırdım misal. Gözüm zilliyib qabağa, baxır, yatmırdı. Amma biraz gedəndə sonra gördüm, nəyəsə Mayor Xıdırov arada bir şişəni yendirir, qaldırır. Dedim, Röyşət dedilədi, dedim, nəyəsə yuxun gəlir. Dedim, yox, amma Allah haqqı yalandan deyir, daha yox. Biraz da getdi, gördüm, yox, şişəni qaldırmağa hey yoxdur, yatdı. Yatdı, biraz gəldik, gördüm, yox qardaş, mənim həqiqətən deyirəm, yuxum gəlir. Verdim posta, yıxıldım da. Sən bunu çox pis xoğul duydun. Yıxıldı, yatdı orada. Ben aydın babamdan bu zəndi çıxardı deyirəm. Ama? Biz oyalım oldum. Dur başa dağıtın. Amin Allah, amin. Allah Habil abimin qapısını açsın, gəlsin. Elə bu təzə tikilən evlərimizdə bir çay içsin, Nur Paşa. Bəli, bəli. O gün də qismət eləsin. Sağ ol. Abil ən gözəl bir insanlardan biri. Həm ümumiyyətcə mən, bütün izləyicilərin hamısı mənim sevirlərdən, mən də onları sevirəm, çox istəyirəm hamısını. Can sağlığı versin hamısını. Hamısını da başından döksün. Bak böyle, hamısı böyle kanadı böyle otur. Ben de onun kanadının altında yaşayayım. Allah onlardan razı olsun. Amin. Sağ ol. Sağ ol Aynur Paşa doktor. Allah senin yüreğine göre versin ki, sen neçə günü dincəlmisən ki, geri bu evi gör. Allah sizden razı olsun. Sağ ol. Hörmətli olasın. Allah köməyi versin. Aynur Paşa. Dev kimi bize bahsetmir. Ha? Dev kimi bize bahsetmir. He. Bak ona papaz satıyorum. Şu papa değil bu. He. Bunun adı da bir hatta bende. Ha, çay geldi. Müsal, cəm rayonundan Nur Paşa doktorun yanında. Röyşə, bir dəfə bunun da materiali var, mənim də materialim var. Gedirik dəmir yığmağa, metallama. Səhər evdən ikimiz də Dağabağ kətdən çıxdıq. Kətdən çıxdıq, gördük də kəndin yolu, yəni gedirik də, boş yoldu. Getdik, opşi, gecə gəldik. Nə bunun materialinin işığı yoxdur, and ol Allah'a. Nə mənim materialimin işığı yoxdur. Bu dedi ki, bu məndən şoförü də, bu çoxdandan sürür materialı, mən təzə almışam. Dedi, mən qabağa düşüb gedəcəm, düşdü alma ki. Deməyəsən, biz gedəndən sonra, Röyşən, kətdən biz çıxandan sonra xəbərimiz yoxdur. Gətirib yola, bəlkə bir 40 dənə, 50 dənə şey, xrabil boşaldıqdılar. Şibri. Hə. And ol Allah. Şirvanlıdan döndük Dəymədağlıya tərəf. Nuru gözünə döndük, qaz verdi. 1, 2, 3. Mən də bunu dalınızdan gedirəm, dolu, bəlkə gedirəm. Geriyədir. Boş yoldan, boş yol görmüşük. Bir hepsi şibir boşaldıqdılar. Ay, onu da gördüm. Nurəddin uçdu göğə. Ayağımı koydum torumuza, gördüm ya o mülkün de öldü. Geldim Nurettin'in bataryanın dalından da ben girdim Nurettin'in bataryanın. Bataryanın bir işleri de var ha. Ya koyun ha, görüm sana onu idare edebilirsen seviyorsun. Geldik neyse Nurettin karabinin içinden
materiel bir tərəfdədir. Nurəddinin özü gəlib sinəsinə qədər qıra bilinsinə, əyaqları qalıb göydə. Nurəddiniz də artıq zorla qıra bilinsinə çıxar. Olur, o da buraya. Sağ olun, sizdən razı olsun. Sağ olun. Nurəddin həqiqətən yaxşı insandır, təmiz insandır, kasıb oğlandır ama məhddir. Cibində bir maaş olsun, sağ olun. Cibində bir maaş olsun. Gəlib deyəsən ki, o bir maaş verim ha, evimə çörək alım, hamd ol Allah onu verən oğlandır. Yəni, ürəyi təmiz oğlandır. Bizim kanalda da həmişə yəni bu hörmətin qoyubdular, hörmət saxlayıbdılar. Sağ olsunlar, Allah canlarını sağ eləsin. Amin, amin, sağ olun. Nurpaşa doktor, bu da bir həyatdır. Bu da bir həyatdır, efendim. Çox sağ olun, var olun. O günlərim bizim verilişimizdə bir nəfər kommentariya yazmışdı ki, o evə padagonik qoysa qəşəng olar. Baxın, bax padagoniki ustalarımız qoyur. Padagoniksiz ev olar, inşallah evimiz günü gündən gözəlləşir. Allah ustalarımıza deyməm. Gözəl ustalarımız. Sunalarını çəkir, bax belə. Salam üstü. Değerli izleyicilerimiz, bizim bir güzel aksakal babostamız var. Salamlayıram babostanı. Ve babostamızın güzel dostu, bizim güzel əmimiz, Allah canı sağ eləsin. Nemət əmini də buradan salamlayıram, təşəkkür edirəm. Həmişə videolarımızı izləyirlər. Babostamız elə indi zəng elədi mənə, xeyir dua verdi. Dedi Allah çox-çox xeyir versin, baxıram videolara. 10 manatda babostamız bu göndərib. Sağ ol baba, Allah cibinə bərəkət versin, Allah ruzini bol eləsin. Allah səni axsaqqallıqdan əski eləməsin. Sən gözəl insansan, təmiz insansan. Sən bizim nə qədər ki evlərimiz tikilib, o evlərdə sənin əziyyətin var, əməyin var. Allah sənin zalını sağ eləsin, minnətdaramsa, Allah sənə saqqallıqdan əski eləməsin. Ustağa rəsə gedir işlərimiz. Gözəl gedirik, gözəl, gözəl. Bax, buranın ikinci üzünü ustamız yerə vurur. İnşallah bu bir otağımızın da birinci yüzü qutardı koridoru. İndi keçək getirər bir-bir ikinci yüzə. Buranı da bir yüz patoloq qaldırdı. Usta, biz gedirik, yarı sözünüz. Nəsə kəm kəsir, satışmaya şeyiniz var. Mən yox, doktora seçmişim. Allah qolunuza qüvvət versin, canınız sağ olsun. İnşallah sabah gələcəyik ki, bir neçədən otağımız poçtu hazırdır. Usta, səndən bir söz soruşum. Biz gəlib burada çəkiliş edib çıxıb gedirik. Siz gecələr burada işləmirsiniz ki. Maşallah. Dünən başlamışsınız. Ürək patologlar da ondan ev opşib birincizdən çıxıb başlamışsınız yekiyə. Allah köməyiniz olsun. Allah canınızı sağ eləsin. Gedək Mürəşəm. Dəyərli izləyicilərimiz, çəkilişimizi bağ elə burada zayiq gününü açdırdıq. Şükürlər olsun Allaha, işlərimiz yaşaq gedir. Allah hər birinizdən razı olsun. İnşallah buradan çıxan qutarırlar, ustalarımız təmiz, belə deyək də, ikinci yüzü də burandan sonra başlayırıq gözəl izləyicilərimiz. Ustamız belə bir məsləhət görür ki, hamamımızın montajını eləyək ki, kafelimiz vurulsun. İnşallah ona qədər də evimiz qurusun. Quruyandan sonra başlayaq aboya, sonra polumuz vurulsun. Keçək çıxaq eşiyə, evimizi çöl hissəsinə. Xahiş edirəm hər bir kəsdən, yəni ona bu materialları almalıyıq. Ona yani gücümüz hələ ki
satırmış. Kimin gücü nəyə satırır? Xahiş edirəm qardaşlarımızdan, analarımızdan, bacılarımızdan kömək eləyin ki, materialımızı alaq, ustalarımızın pulunu verək, materialımızı alaq. Yəni bizə bir dəqiqə maddi kömək lazımdır qardaşlarım. Kimin gücü nəyə satırır? O evlərdə bu evdə kimlər ki dəstək olub, kimlər ki yardım edir. Allah hər birindən razı olsun. Xahiş edirəm oruçluq ayında kimin cüzü nəyə satırırsa qazi qardaşımız üçün göndərsin.